Abşeron'da kef məclisi qurub əylənən dostlar sərxoş olandan sonra əyləncələrinə bir az da rəng atmaq istəyiblər. Elə bu minvalla iki dost bir yerdə VAZ-2107 markalı maşını qaçırıblar. Amma Abşeron polisi onların əyləncələrini yarımçıq qoyub. Ətraflı Rustam Eldaroğlu danışacaq. Sürünmə elə canlı həvəsimizi öldürüb tullayacaq. Həvəsinin güdazına gedən 20 yaşlı Mürşüdov Əşrəf Əli Əliyaroğlu maşın oğurlamaqda təqsirli bilinir. İşləmək üçün Naxçıvan Muxtar Respublikasından Bakıya gələn Əşrəf Əli burada 24 yaşlı İbrahim İsmailovla tanış olur. Dostluğa çevrilən bu tanışlıq hər iki gənci bir-birinə mehriban edib. Hadisə günü görüşən tanışlar 1-2 qədər spirtli içki qəbul ediblər. Elə bundan sonra tanışlar maşın sürmə eşqinə düşüblər. Çox var gəldən sonra dostlar Abşeron rayonu Nübar qəsəbəsində Elçin Məmmədova məxsus VAZ-2107 markalı maşın oğurlayıblar. Məhəllədə idi, gördü pəncərəsi çıxdı. Mən yaxınlaşdım maşına, dedi götürək sürüyə buralarda, tullayaq bura çıxar gedi. Yaxınlaşdım maşına, açdı, qapısı zəli açıq edəmiz. Atifiyyə qanına xoddadı, götürdü, sürdü. Sonra fikrimizə dedi, burada götürməkdə, rayona dedi, rayonda tullayıb eləyək. İstiqamət kimi Balakən rayonunu seçən dostların bu arzusunu Abşeron rayon polis şöbəsinin əməkdaşları ürəyində qoyub. Belə ki, vətəndaşın şikayəti əsasında axtarışa verilən avtomobil Şəki şəhərində saxlanılıb. Maşın və hər iki şəxs daha sonra Abşeron rayon polis şöbəsinə təhvil verilib. Saxlanılardan İbrahim İsmailov bu yola əl atmasının əsl məqsədini də açıqlayıb. Bizim məqsədimiz sürmək üçün bir ayna satmaq istəyirdi üstündə. Belə nə bilim, nə dedim, paltar satışsın da ayna. Özüm qaçdıq saat satan adamam, dal verciyəm. Belə bir də yol pulumuz yox idi, getməyə də. İstədim maşın götürək bayaq, o da istəyirdi, o da alınmadı. Hazırda hər iki şəxsin analoji əməllərinin varlığı ətrafında rayon polis şöbəsində araşdırmalar aparılır.